Qonağımız Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyevdir. Ülvi müəllim, xoş gəlmişsiniz. Xoş gəldik. Artıq süjeti də izlədiyi və bugünkü qərardan da cəmiyyətimizin məlumatı var. Nisbətən nikbin əhval-ruhiyyə yaranıb, istənilən halda məhdudiyyətlərin aradan qaldırılması xoş bir ab-hava yaradan bir məsələdir. Lakin biz həm də onu unutmuyuruq ki, bunun arxasında titanik bir əmək dayanırdı və dövlət qurumları, eyni zamanda biz burada vətəndaş cəmiyyətinin, istənilən vətəndaşın hər bir üzərində sosial və şəxsi məsuliyyət hiss edən kəsin bu ümumi prosesi bir tövbəsini deyə bilərik. İlk növbədə elə ondan başlamaq istəyərdik ki, Azərbaycan modeli nə ilə fərqləndi və bugün Azərbaycanın təşkilatçılığı ilə keçirilən Global Web Forumun müzakirə mövzusu da bu idi. Və elə yeri gəlmişkən bu məhdudiyyətlərin aradan qaldırılması, nisbətən daha növbəti mərhələdə yumşaldılması da yəqin ki, elə yerinə düşür. Və istəyərdim bu hər iki kontekstdən bu məsələyə yanaşaq. Təşəkkür edirəm. Çox doğru vurğuladınız. Bu məhdudiyyətlərin aradan qaldırılması dövlətin bu sahədə gördüyü çevik tədbirlərin nəticəsi kimi qiymətləndirmək lazımdır. Çünki Azərbaycan Cənab Prezidentin rəhbərliyi ilə bu pandemiyanın ilk dövrlərindən dərhal çevik reaksiyalar verildi. Müxtəlif istiqamətlər üzrə dövlətin ayrı-ayrı tədbirləri oldu. Bura tibb sahəsi, sosial sahə, iqtisadi sahə, dövlət xidmətlərinin çatdırılması vətəndaşlara, xüsusilə karantin rejimində insanların deməli insanların axının idarə edilməsi sistemləri, bütün bunlar düşünülmüş, mərhələli şəkildə aparılan ciddi çevik tədbirlərdir ki, onun nəticəsini artıq biz yaşayırıq. Demək ki, ilk ölkələrdən ki, məhdudiyyətləri artıq mərhələli şəkildə aradan qaldırılır. Və sözünüzə qüvvət, elə bu işlərin nəticəsi bizim monitorda görünən bu görüntüdə də, yəni yoluxanların və ölüm halının sayına görə, biz təbii ki, öz ərazisində və əhalisinin sayına görə bizdən dəfələrlə, böyük olan ölkələrlə yox, elə ərazisinin və əhalisinin sayına görə Azərbaycan uyğun olabilir. Adekvat müqayisədə də ən az zərər çəkən təsirlərinin minimum hiss edən ölkələrdən biri olduq. Və məhz bu müxtəlif dövlət xidmətlərinin ayrı-ayrı sahələrində görülən bu işlərin Azərbaycanın müsbət təcrübəsini nəzərə alaraq, Azərbaycan tərəfindən asan xidmət olaraq belə bir təşəbbüs irəli sürüldü. Ümumiyyətlə, hökumətlər tərəfindən COVID-19-a qarşı aparılan çevik mübarizə tədbirləri mövzusunda bir qlobal web forum keçirilsin. Və bu təşəbbüsümüz beynəlxalq təşkilatlar tərəfindən, varari dövlətlər tərəfindən çox müsbət qarşılandı və 14-15 mart tarixində 2 günlük asan qlobal web forum təşkil olundu. Burada 25-dən çox həm beynəlxalq təşkilatın rəhbər şəxsləri, rəhbərləri və ayrı-ayrı dövlətlərin aidiyyatı üzrə nazirləri və beynəlxalq ekspertlər iştirak etdilər və ümumilikdə indi çıxışlardan da göründüyü kimi Azərbaycanın, belə deyək, koronavirusla mübarizə bir modeli formalaşdı. Yəni, bunu bir Azərbaycan modeli kimi beynəlxalq ictimaiyyət bu cür qiymətləndirdi, dəyərləndirdi və Azərbaycan təcrübəsinin həqiqətən də təşviq olunmasının, digər ölkələrlə, digər dövlətlərlə paylaşılmasının əhəmiyyəti vurgulandı bütün natiqlər tərəfindən. Və bilirsiniz, tibb sahəsində zəruri avadanlıqlar, elementlər ixrac olmaqla bərabər yerli istehsala dərhal qərar verdi, yerli istehsal oldu. Sosial və iqtisadi həssas qruplar dərhal müəyyən olundu və onlar üçün stimulaşdırıcı tədbirlər görüldü. Dövlət xidmətləri demək olar ki, dayandırılmadı. Sadəcə xüsusi rejimdə hər bir vətəndaşımızın zəruri bildiyi dövlət xidmətindən yararlanması asan xidmət vasitəsilə təmin olundu. Təbii ki, karantin rejiminin tələblərinə cavab verməklə. Pandemiyada zərər çəkən sahibkarlıq subyektlərinə Bəli, onu deyim ki, iqtisadi cəhətdən həssas qruplar müəyyən olundu. Və necə müəyyən olundu? Bu da vacib bir məsələdir. Azərbaycanda sırf bu sahələrdə zərər çəkən qrupların müəyyənləşdirilməsi, onlara dəstək tədbirlərinin görülməsi data təhlili əsasında baş verdi. Elektron mühitdə baş verdi. Yəni, bu Azərbaycanın rəqəmsallaşma sahəsində də, innovasiya sahəsində də, innovasiya həllərinin uğurlu tətbiqi sahəsində də öndə gedən bir ölkələrdən olduğunu göstərmiş oldu. Bilirsiniz, istər sosial həssas qrupun müəyyənləşdirilməsi, istər iqtisadi cəhətdən zərər çəkənlərin qrupların müəyyənləşdirilməsi sırf elektron hökumət konsepti çərçivəsində dövlət orqanlarının informasiya sistemlərinin olan dataların təhlili əsasında müəyyən olundu və əksər
onlara dəstək tədbirləri də yenə bu yolla deməli çatdırıldı. Və pandemiya bütün sahələrə bilirsiniz ki, çox ciddi ziyan vurubdur. Amma bunu demək nə qədər qəribə səsləndirsə də, pandemiya həm də müəyyən sahələrdə imkanlar, fürsətlər yaratdır. Və məhz innovasiyalar, smart həllərin tətbiqi, rəqəmsallaşdırma üçün yeni bir imkanlar əslində yaratdı. Kriziz həm də imkan dövrüdür. İmkan, bu dəfələrlə biz bunu nəzəriyyədə görmüşük, amma praktika eləyəm. Və burada ən əsas var ki, bu imkanı fürsətə çevirmək bacarığı. Azərbaycanda bu imkanlar fürsətə çevrilə bildi və biz qısa müddətdə Cənab Prezidentin tapşırıqları əsasında rəhbərliyi ilə xidmətlərin sürətli elektronlaşdırılması və vətəndaşlarımızın rəqəmsallaşmaya öyrəşdirilməsi, yəni rəqəmsal xidmətlərin istifadə imkanlarının, bacarıqlarının artırılması istiqamətində və bu xüsusi icazə sisteminin özü nə qədər sahibkarlarımızı da, iş adamlarımızı da, vətəndaşlarımızı da elektron xidmətlərdən istifadə imkan vərdişlərini yaratdı, bacarıqlarını yaratdı. Bu həm də gələcəyin vərdişləridir. Ki, bəli, post-pandemiya dövründə artıq biz hamımız bilirik ki, bu deməli, sahə, innovasiya sahəsi, rəqəmsallaşma sahəsi artıq aparıcı bir sahə olacaqdır ki, Azərbaycan həm dövlət olaraq, həm cəmiyyət olaraq uğurla çıxdı bu sınaqdan, belə deyək, daha hazırlıqlı oldu bu sahədə. Və indi belə bir beynəlxalq aləmdə müzakirələr var, yeni bir dövr başlayır. Dataizm dövrü. Necə ki, sosializm var, kapitalizm, artıq dataizm dövrüdür. Artıq bütün problemlər, məsələlər datanın təhlilinə əsaslanacaqdır və analitik təhlillər və data əsaslı qərar qəbul etməyə əsaslanacaqdır. Və həqiqətən biz fəxr edə bilərik ki, Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan hökuməti, Azərbaycan dövləti bu yeni dövrə tam hazırlıqlıdır, hazırdır və əvvəllər aparılan islahatlar, dövlət xidmətləri sahəsində görülən işlər, asan xidmətin yaradılması, asan xidmət çərçivəsində xidmətlərin elektronlaşdırılması, elektron hökumətin inkişafı bu cür fövqəladə hallarda, gözləmədiyimiz force major hallarda artıq bizim bir bazaya malik olduğumuzu göstərdi. Ki, o bazanın üzərində biz sürətli yeni tədbirlər həyata keçirə bildik. Bax, bu hallar bugün beynəlxalq bu forumda həm ekspertlər tərəfindən, beynəlxalq ekspertlər tərəfindən, həm də mötəbər qonaqlar tərəfindən çox ciddi vurğulandı. Azərbaycanın uğuru olaraq və Azərbaycan bu təşəbbüsü qiymətləndirildi. Bugün artıq yekunlaşdı forum və forumun nəticəsi olaraq ümumi belə bir müraciət qəbul olundu ki, hər il bu forum təşkil olunsun. Artıq bu, deməli, əlbəttə gələn illər biz arzu edirik və ümid edirik ki, pandemiya olmayacaq, amma ümumiyyətlə, hökumətlərin dövlət xidmətləri sahəsində hansı tədbirlər görür və bu tədbirlərlə uğurlu təcrübələrin paylaşılması, təşviq edilməsi üçün bu formatda, web formatında qlobal forumlar keçiriləcəkdir Azərbaycanın təşəbbüsü ilə hər il. Ülvəm, elə söhbətin bu məqamında istəyərdim həmin o forumda, ümumiyyətlə qeyd olmalıdır ki, bu onlayn forumda və pandemiya üçün xarakterik olan bir müstəvidə təşkil olunan bir tədbirdə müxtəlif samballı təşkilatlarla, nüfuzlu dünya təşkilatlarının üzvləri, nümayəndələri yer almışdılar və onların Azərbaycan modeli, tətbiq olunan Azərbaycan modelinin özəlliləri haqqında və ümumilikdə forum haqqında fikirləri də istəyərdim bəzilərinə nəzər salaq hazırda. Birincisi, Azərbaycan Respublikasının rəhbərliyinə Cənab Prezident İlham Əliyevə minnətdarlığımı bildirmək istəyərdim ki, bu gözəl forumu təşkil etdiniz və COVID-19-a qarşı mübarizə baxımından burada biliklərimizi paylaşmaq üçün gözəl bir fürsətdir. Azərbaycan da regional səviyyədə öz liderlik qabiliyyətini açıq şəkildə nümayiş etdirdi və analoqu olmayan bu cür böhranda doğrudan da adekvat bir çıxış yolu tapma baxımından böyük addımlar atmışdı. Təsdiqləmək lazımdır ki, Azərbaycan Respublikası da öz milli səviyyəsində onların çeviyi cavabı, elektron idarə etmə, vətəndaş infrastrukturu və digər tədbirləri məhz elektron idarə etmə və BMT-nin dövlət xidmətləri 2015-ci ildə Azərbaycanda bu mükafata nail olmuşdur. Bu infrastruktura sərmayə həqiqətən də bu cavabı gücləndirir.
qiymətləndirir və müsbət bir cavab, müsbət bir nəticə əldə etməyə imkan yaradır. Biz bilirik ki, hal-hazırda məhz İKT sahəsində çalışan insanlar Azərbaycanda və qlobal səviyyədə böyük yeni innovativ texnologiyaları tətbiq edirlər və bu da bizim həmin bu virusun qarşına alınması baxımından çox böyük bir əlimizdə silah olacaqdır və ölkələr də buna qoşulmalıdır. Bəli, çıxışları izlədik. Artıq gələcək əməkdaşlığın biz burada nişanələrini gördük. Bəli, həm də burada əgər diqqət yetirsəniz, bu ümumiyyətlə belə bir formun keçirilməsi ilə bağlı asan xidmət təşəbbüsünü beynəlxalq tərəfdaşlarla paylaşanda çox ciddi dəstək hiss etdik və buna ehtiyac olduğunu hiss etdik. Həqiqətən də bugün bu ümumdünya problemidir, pandemiya və ümumdünya probleminə qarşı da həllər birlikdə olmalıdır. Yəni, ölkələr, dövlətlər bir yerdə bununla mübarizə. Bunun üçün ən uyğun, ən yaxşı təcrübələrin paylaşılmasına ehtiyac var və bu cür möhtəbər beynəlxalq təşkilatlar da bizim təşəbbüsü dərhal dəstəklədilər və ümumiyyətlə qitələr arası, sivilizasiyalar arası, bu cür ölkələr arası, dövlətlər arası bu cür təcrübələrin paylaşılmasının əhəmiyyəti bir daha vurğulandı. Və bizim üçün nə xoşdur ki, Azərbaycan dövlət üçün Azərbaycan burada öz təcrübəsini paylaşan tərəfdir. Adətən bu tip böhranlar zamanı, biz bəşər tarixinə gəl nəzər salsaq, biz görərik ki, bu böhranlardan müəyyən müddət keçdikdən sonra artıq onun qiymətləndirilməsi daha müfəssəl, daha doğrusu, bir yanaşma, daha fundamental yanaşma ortaya qoymaq mümkün olur. Və biz indidən bəlkə də əminliklə deyə bilərik ki, necə ki, digər ölkələrin timsalında müxtəlif yanaşmaların, müxtəlif modellərin tətbiqindən danışılırsa və o nümunə kimi göstərilirsə, və elə bu kimi platformalarda da elə həmin o nüfuzlu təşkilatların nümayəndələrini və rəsmlərinin artıq Azərbaycan modelinin dəstəyini ifadə etməsi Azərbaycan modelinin özünün də böhran dövründəki çıxış yolu kimi nümunəvi bir model olduğunu yəqin ki, sübut edir. Bilirsiniz, hörmətli 1-ci vice-prezident Mehriban xanımın müraciəti olmuşdu ki, pandemiya bu ilk döyüşündən biz qalib çıxdıq. Bu qalib çıxmaq sırf bu cür ölkə rəhbərliyinin apardığı çeviş tədbirlərin nəticəsində oldu. Amma bu tədbirlər həm də gələcəkdə də bu cür hallarla mübarizədə bizim ciddi bir təcrübəmizin formalaşmasına gətirib çıxardır və bizim üçün artıq növbəti mərhələlərin də idarə olunan səviyyədə saxlanılması üçün bir zəmin yaratdı, hazırlıqlıq yaratdı və ən əsası ölkəmiz, dövlətimiz həqiqətən də çox hazırlıqlı, təcrübəli və yenə qeyd etdiyim kimi digər ölkələr üçün təcrübəsini paylaşan bir dövlətə çevrildi. Yəni, ola bilərdi ki, biz təcrübə hardansa götürək, amma biz təcrübə paylaşan bir dövlətə çevrilmişik. Yəni, bu siyahı da siz göstərdiniz. Bəlkə yeganə siyahıdır ki, heç bir ölkə burada ilk sıralarda olmaq istəməz. Və bizim ümumiyyətlə bu siyahı da ən sonlarda gəlirik. Bunun özü də ciddi, görülmüş, düşünülmüş, ardıcıl, məqsədi yönlü tədbirlərin nəticəsidir. Bu həm də Azərbaycan beynəlxalq birlikdə digər sahədə təşəbbüs, yəni donor ölkə kimi yardıma ehtiyacı olan ölkələrə köməklik göstərməsi sahəsində nümunəvi bir dəstək göstərdi. Ən azından görülən tədbirlər intellektual məhsullardır. Görülən tədbirlər intellektual məhsullardır və Azərbaycan öz intellektual məhsulları ilə təcrübəsini paylaşır digər ölkələrə. Asan xidmət özü dövlət xidmətləri, dövlət idarə etməsi sahəsində bir islahatdır. Bir neçə il bundan qabaq Cənab Prezident təşəbbüsü ilə aparılıbdır, həyata keçirilibdir və bugün o vaxt qoyulan, o düzgün aparılan islahat bugün bu cür şəraitlərdə özünü müsbət doğrulur. Və sırf burada da yenə asan xidmətin timsalında elektron hökumətin təşkilli dövlət xidmətlərinin bir pəncərə şəklində xüsusi karantin rejiminə uyğun təşkil edilməsi metodu öyrənildi ekspertlər tərəfindən. İndi bu da yeni bir təcrübədir, yeni bir vasitədir, hansı ki biz bunu ixrac edirik. Bilirsiniz, asan xidmət bir brend olaraq ixrac olunur. 7 ölkədə hal-hazırda implementasiya ilə bağlı işlər gedir. Hüquqi bazamız var, müqavilələrimiz var, texniki işlər gedir. Və pandemiya şəraitində xüsusi monitoring icazə sistemi yaradıldı qısa bir müddətdə. Bu sistemin özü belə artıq ixrac olmağa başladı. Yəni, Azərbaycan bu cür intellektual məhsulları ilə artıq tanınır, beynəlxalq ictimaiyyət tərəfindən təsdiq edilir, qiymətləndirilir, dəyərləndirilir və
belə deyək, tələb edilir. Təklif edirəm növbəti müsahibələrə də baxaq, onları da yer verək. Bu xidmətlərin nə qədər səmərəli və effektiv olmasını agaham, korrupsiyaya qarşı mübarizə və eyni zamanda rəqamsal, nəqd əməliyyatları olmadan gözəl bir xidmət standartıdır. Gənclər görsən ki, yaşlı insanlara həmin asan mərkəzlərində yardımcı olurlar. Təbii ki, Avropa Birliyi də bu baxımından da asana, məsələ ilk mərhələdən də yəni, daima ona dəstək olmuşdur. Və ailə biznesini inkişaf etdirən, çiçəkləndirən layihələr də var. Asan xidmət tərəfindən də icra olunan layihələr çox təqdirə layiqdir. UCLG Afrika asan xidmətlə anlaşma memorandumundan etibarən BMT-nin Mərakeşdə BMT-nin Dövlət Xidmətləri Forumu 2018-ci ildə Mərakeş Krallığında keçirilən Mərakeş şəhərində bu memorandum imzalanmışdır və eyni zamanda asan xidməti, mən bir neçə il bundan öncəsində asan xidmətə baş çəkdim, orada idim və mən bu xidmətin Azərbaycan vətəndaşlarına xidmət göstərmə baxımından mükəmməl bir alətdir. Azərbaycan vətəndaşları bununla fəxr edə bilərlər. Bəli, çıxışları izlədim. Mübaliğəsiz deyə bilərik ki, bu kimi çıxışlar məhz Azərbaycan modelinin, Azərbaycan intellektual məhsuluna nisbətdə deyildikdə əlahiddə bir fəxarət hissi də yaradır. Və hazırda istərdim Qazaxıstana bağlanaq. Bizimlə canlı bağlantıda Astana Hub Dövlət Xidmətləri Mərkəzinin İdarə Etmə Komitəsinin sədri Əlixan Baymenov canlı bağlantıdadır. İstərdim söhbəti onunla davam etdirək və onunla təəssüratlarını alaq. Qasbəzin Baymenov, zdravstvuyte. Cənab Baymenov, salam. Здравствуйте. Salam. Bizə müsahibə verməyə vaxt ayırdığınız üçün sizə təşəkkür edirəm. Bilirik ki, qrafikiniz çox gərgindir. Bilmək istərdik, forumun əhəmiyyətini necə qiymətləndirirsiniz və sizcə Azərbaycanın pandemiya dövrü üçün irəli sürdüyü modeli necə dəyərləndirmiyorlar? Bildiyiniz kimi, pandemiya bütün dünya dövlətlərinə ciddi təzyiq göstərir. Stres vəziyyətinə düşən hökumətlər müvafiq tədbirlər görmək üçün yollar axtarır. Hətta bu şəraitdə belə dünya birliyi haqlı olaraq hökumətlərin dövlət orqanlarının keyfiyyətli xidmət göstərməkdə davam edəcəyinə və normal həyat tərzini təmin edəcəyinə ümid bəsləyir. Bu, o qədər də asan məsələ deyil. Çünki dünyada dövlət idarəçiliyinin universal modeli yoxdur. Ona görə də çox vacibdir ki, forumlar, daimi fəaliyyət göstərən platformalar vasitəsilə təcrübə mübadiləsi aparılsın. Hər kəs özü üçün müəyyən edir ki, bu tədbirlər hesabına öz ölkəsi və xalqı üçün nə əldə edə bilər. Что-то, что он может использовать в интересах своих граждан, в интересах своей страны. Dediyim kimi, universal model yoxdur. Təcrübəni öyrənməklə ya texnoloji, ya da digər innovativ qərarlar hesabına hər bir ölkə vətəndaşlarının gözləntilərinə cavab verən tərzdə məsələləri həll edir. Bu şəraitdə əlbəttə Azərbaycan hökuməti və ASAN-ın təşkil etdiyi forum çox vacib, və yerində sayılırlar. Şübhəsiz, pandemiya hökumətlərin fəaliyyətinin bir çox aspektlərini yenidən nəzərdən keçirməyə qaçılmaz edir. Несомненно, пандемия также призывает нас пересмотреть многие аспекты деятельности правительства. Düşünürəm ki, biz iqtisadiyyatın müxtəlif sahələrinin əhəmiyyətlik dərəcəsini də təkrar qiymətləndirməliyik. Очевидно, что например, сельское хозяйство. Məsələn, kənd təsərrüfatı vacib sahəyə çevrilib. Hamı başa düşür ki, hava, su, qida insan həyatının əsasını təşkil edən elementlərdəndir. Biz aqrar sektora xüsusi diqqət ayırmalı, ora investisiya cəlb etməliyik. Həmçinin səhiyyə və təhsil sistemi də ciddi önəm daşıyır. Aydındır ki, məsafəli dövlət xidməti sistemi bu xidmətlərin onlayn təqdimatı ilk pilləyə qalxıb. Əgər biz əvvəllər göstərilən xidmətlərin səmərəliyi, keyfiyyəti və sürəti haqqında daha çox danışırdıqsa, bugün bura təhlükəsizlik məsələsi də əlavə olunur. Оказываемых услуг, о качестве услуг,
Это теперь наложилось на вопрос безопасности. Başqa sözlə desək, biz yeni reallıqlar erasına daxil oluruq. Bəli. Bununla bağlı demək olar ki, Azərbaycan bir pəncərə sistemi üzrə xidmət sahələrində, o cümlədən mobil əlavələr vasitəsilə onlayn xidmət sahəsində böyük təcrübə toplayıb. Bizim regionda Azərbaycan, Gürcüstan və Qazaxıstan bu məsələlər üzrə bütövlükdə lider ölkələr sayıla bilər. Pionerami, liderami v etom voprose. Благодарю вас, господин Маминов. Благодарю за это. Teşekkür ederim. Çok sağ olun. Спасибо. Маминов'un da qeyd etdiyi kimi artıq Azərbaycan nümunəsi illərdir ki, təbii ki, Qazaxıstanda da tətbiq olunurdu. Yəni asan xidmət modelindən, yəni bizim intellektual ixrac məhsulumuzdan pandemiya dövründə də məxsusi bir reallıq qazandı, məxsusi bir əhəmiyyət qazandı desə yəqin ki yanılmarıq. Və səhv etmirəmsə, xüsusi karantin rejimində də həmin ölkədə məhz icazə sistemi Azərbaycan modelinə uyğun idi, yoxsa dəqiqləşdirəsiniz? Azərbaycanın tətbiq etdiyi o xüsusi icazə SMS sistemi eyni ilə Qazaxıstanda tətbiq olmağa başladı. Bununla bağlı həmin bu Astana Hub tərəfindən sorğu olundu bizə asan xidmətə. Bilirsiniz, 50-dən çox ölkənin birləşdiyi bir deməli təşkilatdır. Və bu təcrübə, yəni insanlara məhdudiyyət, xüsusi karantin rejimi tətbiq olunan vaxt insanların yaşayış yerini tərk etməsinin idarə edilməsi sistemi kimi baxılır məsələyə. Və onun üçün də bu xüsusi icazə və monitoring sistemi asan xidmətindən istənildi, yəni təcrübə öyrənilməsi. Və biz də təbii ki, bu təcrübəni paylaşdıq və Qazaxıstan da artıq tətbiq edir. Rusiyanın bir neçə ərazisində tətbiq olunur bu sistem. Eyni zamanda Birləşmiş Ərəb Əmirliyi və Türkiyədə bu sistemi təhlil etmək üçün sorğu vermişlər bizə. Biz eyni qaydada onların sorğularını cavablandırdıq. Bu sistem təbii ki, pandemiya dövrü üçün xarakterlidir və biz arzu edəkdik ki, bu kimi dövrlər bəşəriyyət tarixində bir də yaşanmasın. Bəli, və ehtiyac olmasın. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Sağ olun.